Hörmətli müştərilərimiz, Sədərə Ticarət Mərkəzinə yeni mallarımız gəldi. 5-ci sıra 2-ci korpus 20-ci mağazaya. De, gəncə klientimiz də yığır mallarımızdan. Təzə gələn kimi üstünə diyanır. Qoymur, satçılarımız götürsün. Deməli, 5-ci sıra 2-ci korpus 20-ci mağazada əlaqə nömrəmiz 050-771-9355-li zəng eləyib istədiyiniz malı ala bilərsiniz və yaxud da zakaz eləyə bilərsiniz. 50 dənə, 100 dənə yığıb göndərə bilərik rayonlara. İş birliyi eləyirik, filial açmaq istəyənlərə köməklik eləyirik. Yeni mağaza açmış insanlara köməklik eləyirik. Gəlin optimumdan yığın mallarımıza, alın, çıxaraq mallarımıza baxaq. Bax, belə. Bax, qalın qış mallarımızdır belə, yeni-yeni çeşitlərlə, növlərlə. Açımı da göstərək, bu belə jaket gəlibdir, görürsünüz. Risonkaları fərqli olan, seriya fərqləri olan hər bir mallarımız var. Qalın, nəzik, hər bir zövqə uyğun mallar var. Bax, belə göstərim. Rəng görürsünüz, iki rəng olan. Bax, bax, belə göstərim sizi. Belə rəngləri olan, bu da toxunmadır, bax, belə göstərim. Qışın qalın modellərdə hamısı. Bax, belə zərlə modellər gəlib. Bir dəqiqə, bir dəqiqə. Bir də bunu orada açaq. Hani bizim? Orada yox, orada yox. O tərəfə, o tərəfə, o tərəfə. Keç gəl bura görüm, gətir görüm bura. Bəcəli görüm, zərlilərdən verməyəcəm sənə. Bax, zərli model, bax, görürsünüz nə qəşəng modellərdir. Bax, bunları göstərim. Belə sizə çeşidlərini. Sən onlara kömək elə. Nə qırğındır burada? Nə qarşısın? Keşən, ağarım. Elcan. Elcan, mal seyir. Yıq oğları, ged Elcan. Tez ol, Gəncə səni gözləyir. Gəncə səni gözləyir. Biraz tez ol. Yıq. Yıq. Gör nə gözəllərini tapdılar. Paçka, paçka. Babilə bizdə pres hamısı. 3 manat. Ünvanı bilməyənlər də bilsin ki, Sədərət Ticarət Mərkəzindədir. 5-ci sırada 2-ci korpus mağaza 20. Bütün mallar 3 manat olan mağazadır. Topdan indirimlərimiz də olur. Çox götürən 5.000, 10.000 ədəd daha da yuxarı götürən müştərilərə indirimlərimiz var. Mallarımız hər gün gəlir, bax belə. Gördüyünüz üçün bax, hər gün bax belə-belə. Paçka-paçka mallar, pres-pres mallarımız gəlir. Gəlib əldə eləyə bilərsiniz rahat. Görürsünüz, bax, qalın yum mallardır hamısı içində. Bunlardan bax, belə-belə. Bu cür. Çeşidlərə baxın, görürsünüz özünüzdə. Bu cür qalın mallardır. Hamısı 3 manatdır bunların, hamısı. Görürsünüz, toxunma. Toxunma, bax, qalın mallar. Şəhərdə bunlar 10 manat, 15 manata rahat satırlar. Qalınlığına da bax. Aparın, aparın qızlar içəri.